mədə kiçiltmə, silif gastrektomiya ən geniş yayılmış bariatrik əməliyyatlardan biridir. Əməliyyatın üstünlüyü onun digər bariatrik əməliyyatlar arasında ən az riskli olması və həzm sisteminin fiziyoloji pozuntusuna səbəb olmamasıdır. Yəni bu əməliyyatdan sonra da qidanın mədəyə, mədədən nazik bağırsağa keçməsi prosesi saxlanılır. Digər bariatrik əməliyyatlarda isə yemək qıda borusundan birbaşa nazik bağırsağı keçir. Belə insanlarda sonradan müəyyən problemlər mələ gəlir və ömürlərinin axırına qədər dərman qəbul etmək məcburiyyətində qalırlar. Silif gastrektomiyaya uzunluğuna gastrektomiya və ya tüp mədə də deyilir. Əməliyyat zamanı mədənin böyük hissəsi kəsilib çıxarılaraq həcmi 80-85% kiçildilmiş mədə formalaşdırılır. Bəs çəki itkisi nəyə əsasən baş verir? Qerlin adlandırılan maddə istehsal edən mədə toxuması çıxarıldığına görə hormon dəyişikliyi baş verir. Qerlin mədənin fundus deyilən üst hissəsindəki oksintik hüceyrələr tərəfindən ifraz olunan 28 amino asid peptid zülalıdır. Mədə fundusunun hər bir qramında 12 barmaq bağırsağa nisbətən 10-20 qat daha çox qerlin var. Əməliyyatda qerlin ifraz olunan mədənin fundus hissəsi çıxarıldığına görə iştah azalmış olur və çəki itirilir. Ancaq mədə kiçiltmə əməliyyatı arıqlamaq istəyən hər kəs üzərində aparıla bilməz. Bunun üçün müəyyən göstəriş lazımdır. Ən vacib göstəriş bədən itkisidir. Bədən itkisi normal insanlarda 18-25% olur. Bu əməliyyatı etmək üçün isə pasiyentin bədən itkisi 35-40'dan yüksək olmalıdır. Məsələn, pasiyentin çəkisi 120 kg, boyu 1 metr 50 cm-dirsə, çəki boyun kvadratına bölünərək indeks hesablanır. İndeks 35'i keçirsə, bu əməliyyat üçün göstəriş ola bilər. Ancaq indeks 40'dan yüksəkdirsə, deməli həmin şəxs obezite xəstəliyindən əziyyət çəkir. Yəni həmin şəxsdə artıq çəki bir həddindən artıqdır. Bu əməliyyatlara cərrah, kardioloq, gastroenteroloq, dietoloq birgə qərar verməlidir. Əməliyyatın icazə verilmədiyi şəxslər də var. Birincisi, mədə problemi olan şəxslərə mədə kiçiltmə əməliyyatı etmək qadağandır. Əgər mədədə müxtəlif xəstəliklər varsa, ilk növbədə onlar müalicə olunmalıdır. Müalicədən sonra təkrar müayinə aparılır. O zaman icazə verilsə, əməliyyat qərar verilir. Bəzi xəstələrdə isə bu əməliyyat əks reaksiya verə bilər. Hormonal problemlər, böyrək üstü vəz, hipofiz xəstəlikləri bu əməliyyatlar üçün əks göstəriş ola bilər. Ümumiyyətlə, əməliyyat üçün müraciət edən şəxslər bütün müayinələrdən keçirilməlidir. Müayinələr zamanı heç bir problem aşkarlanmazsa, əməliyyata icazə verilir. Əməliyyat 50-55 dəqiqə çəkir. Qiymət isə 5500-7000 manat arasında dəyişir. Əməliyyatdan sonrakı dövrdə xəstənin təqibi, nəzarəti və qidalanması çox önəmlidir. Birdən-birə 40-50 kg çəki itirən insanın sağlamlığında təbii ki, ciddi problemlər yarana bilər. Ona görə də əməliyyat olunan şəxslər 1-2 ay ərzində xüsusi hazırlanmış Ümumdünya Cərrahlar Assosiasiyası tərəfindən tərtib edilən qida rasionuna uyğun qidalanmalıdır. Bundan başqa xəstəyə idmanla məşğul olmaq və həyat tərzini dəyişərək yeni bir həyata başlamaq da məsləhət görülür. Bəs mədə kiçiltmə əməliyyatından sonra xərçəng xəstəliyinə tutulma ehtimalı nə qədərdir? Bariatrik cərrahlar bu ehtimalı inkar edir. Onların fikrincə, heç bir bariatrik əməliyyat onkoloji proses yaratmır. Bəzi araşdırmalara görə, bu əməliyyatdan sonra 30% çəki itirən insanlarda digərləri ilə müqayisədə arıqlama ilə əlaqədar xərçəng xəstəliyinə demək olar ki, rast gəlinmir. Hətta ikinci tip şəkər xəstələrində dərman preparatları 13% effektli olursa, mədə kiçiltmə əməliyyatından sonra bu xəstələrdə effektin 75% olduğu sübuta yetirilib. O ki, qaldı mədə kiçiltmə əməliyyatı zamanı və ya sonra ölüm hallarına, ölüm riski bütün əməliyyatlarda var. Ona görə də həyata önəm daşımadığı halda, məhz gözəllik, estetika xətrinə risk etməyə dəyməz. Çünki həyatınız və sağlamlığınız gözəlliyinizdən qat-qat önəmlidir.